Bax bura. Bilmirəm indi Əsgərovdan sonra rəhmətlik Yunus Əmim alıb yoxsa Yunus Əmimdən sonra Bilqəm Əsgərov bilməyib olubdu. 6 ildən çoxdur ki, öz dədə-baba torpaqlarını ziyarətə gedərkən erməni terrorçuları tərəfindən əsir götürülən Bilqəm Əsgərovun Kəlbəcərdəki evinin görüntüləri sosial şəbəkələrdə paylaşılıb. Ümid edirik ki, tezliklə azad olar və özü evlərini ziyarət edər. Bax bura, bilmirəm indi Əsgərovdan sonra rəhmətlik Yunus Əmim alıb, yoxsa Yunus Əmimdən sonra Bilqəm Əsgərov girməyib olubdu. Amma mən onu bilirəm ki, hər ikisi burada yaşayıbdı. Allah Yunus Əmimə rəhmət eləsin. Bilqəm Əsgərovun da Allah qapısını açsın. Sağ olun.